Bir də salam İTV İdman efirdədir. Aprelin 12-sində İtalyan paytaxtı Romada 9-cu əsrdə dostluq və qardaşlıq simvolu olaraq İmperator Augusto tərəfindən tikilmiş Ara Pacis muzeyində bu il iyulun 20-28-i aralığında Bakıda keçiriləcək Avropa Gənclərinin Yay Olimpiya Festivalının məşəlinin yandırılması və Azərbaycana ötürülməsi, eyni zamanda oyların simvolu olan kiçik zeytun ağacının Azərbaycana təqdim edilməsi mərasimləri keçirilib. Tədbirdə Milli Olimpiya Komitəsinin vitse prezidenti Çingiz Hüseynzadə, Gənclər və İdman Naziri Azad Rəhimov, Milli Olimpiya Komitəsinin baş katibinin müavini Azər Əliyev və Avropa Olimpiya Gənclər Festivalının məsul şəxsləri iştirak edib.